Salam Azərbaycan, hər vaxtın xeyir dünya azərbaycanlıları. Ölkə başçısı cənab prezidentin sözün əsas götürərək inkişaf məqsədimizdir layihəsi nəhayət gəldi çıxdı Qəbələ rayonuna. İstər qeyri-neft sektorunun inkişafı, elektrik enerjisinin, maye qazın verilməsi, vətəndaşların yeni iş yerləri ilə təmin olunması əsas prioritet məsələlərdən biridir. Bir daha qeyd edim ki, cənab prezidentinin bölgələrə qayğısı doğrudan da danılmaz faktdır. Biz bugün bunu Qəbələ rayonunda da hiss etdik. Azərbaycan Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin Qəbələ rayon suvarma sistemləri idarəsində su ehtiyatlarından səmərəli istifadə və israfçılığa yol verilməməsi istiqamətində maarifləndirilmə işlərini həyata keçirmək məqsədi ilə videoçax hazırlamağı qərarı aldıq. İlin əvvəlindən suvarma mövsümünə hazır olan təşkilat, suvarma zamanı lillənmiş su kanallarının təmizlənməsi üçün istifadəsində olan texnikalardan səmərəli istifadə edərək növbəti suvarma mövsümünə hazırlıq işləri görürdülər. Suvarma sistemləri idarəsində hər bir işin plana uyğun şəkildə aparılmasını şahid olduq və idarənin əməkdaşları ilə fikir mübadiləsi apardıq. Əziz tamaşaçılar, inkişafın bir qolu da su idarəsidir, suvarma sistemləridir. Biz hal-hazırda Qəbələ rayonunda su mexaniki Qəbələ suvarma sistemləri idarəsindəyik və yaxınlaşaq müsahibimizdən görək su idarəsi ilə bağlı inkişaf hansı yerdədir, son 6 ayın hesabatı nədir, onu öyrənək. Su həyatdır. Susuz heç bir varlığı, heç bir canlını təsəvvür etmək olmaz. Və burada gördüyümüz kimi zəhmətkeş rəhbərlər var, zəhmətkeş insanlar var, hansı ki nümayəndələri, su idarəsinin nümayəndələri burada dayanıblar. İstəyirəm yaxınlaşam və müsahibəmi götürəm. Bəli, özünüzü təqdim edin, zəhmət olmasın. Mən Qəbələ Suvarma Sistemləri İdarəsinin baş mühəndisi Nurməmmədov Yüksəl. Məlim, son 9 ayda görülən işlər haqqında nə məlumat verə bilərsiniz? İdarəmiz son 9 ayda bir çox işlər görmüşdür. Kanalların qazılması, çay məcrasının təmizlənməsi. Bildiyiniz kimi Qəbələ rayonu Dağətəyi məkanda yerləşdiyi üçün, zonada yerləşdiyi üçün sel sularından təhlükəsi vardır. Buna görə də sel sularından mühafizə etmək üçün çay məcrasının təmizlənməsində bir çox işlər görülmüşdür. Müəllim, siz özünüzü təqdim edin. Qəbələ rayon suvarma sistemləri idarəsinin sudan istifadə şöbəsinin rəisi Qurbanəli Daşdəmirov. Müəllim, siz mexanizmlər haqqında nələr deyə bilərsiniz? Mənim əhatə elədiyim sahə ilə əlaqədar onu bildirim ki, Qəbələ rayon suvarma sistemləri idarəsi 972 kilometr kanal və axlardan ibarət olan bir suvarma şəbəkəsi ilə 15.924 hektar fiziki sahədə suvarılan sahəyə xidmət edir. Bu günə 9 aylığın yekunu olaraq planlaşdırıldığımız kimi 30.398 hektar fiziki sahədə suvarılma aparılmış, sahələrə 28 milyon kub əvəzində 28 milyon 40 min kub su verilərək su istifadəçilərindən verilmiş suyun pulu yığılaraq dövlətə təhvil verilmişdir. Rayonumuzda son illər sudan istifadənin səmərəliliyini yüksəltmək məqsədi ilə dövlətimizin və Dünya Bankinin birgə iştirakı ilə, dəstəyi ilə Qəbələ rayonunda fəaliyyət göstərən 3 sudan istifadə edənlər birliyindən biri olaraq Dəmir Aparan sudan istifadə edənlər birliyində 3760 hektar sahəni əhatə edən bir ərazidə bütün suvarma şəbəkəsində olan kanal və axlar demək olar ki, əsaslı və yenidən təmir olunmuş, su ayırıcı qurğular əsaslı şəkildə təzə yenilənmiş və 9-12 kilometr kanal, əsas magistral kanallara, su ötürücü kanallara beton üzüklər çəkilmişdir ki, bu da su itkisinin qarşısını almaqda bizim əsas yardımcımız olmuşdur. Siz özünüzü təqdim edirsiniz. Qəbələ Suvarma Sistemləri İdarəsində sahə rəisi Şirinov Tovik. Deməli, bizim əsasən kanalların lillən təmizlənməsi sahəsini üzrə rəhbərlik edirəm. Bizim deməli, bu il 292 min kub metr kanalların lildən təmizləməsi planımız var. Hal-hazırda 9 aylıqda 220 min
metr kubunun işi görmüşük. Hazırda bütün texnikalarımız planlı şəkildə kanalların üzərindədir və kanalların ildən təmizlənməsi sizə məlum olduğu kimi Qəbələ rayonu dağ ətəyi zonada yerləşdiyinə görə eyni zamanda bizim çay 12 su mənbəyimiz var. Onlar da əsasən yağışlı havalarda və ilin demək olar ki, əsas aylarında lilli deməli olduğuna görə kanallarımız tez-tez dolur və bu kanalların təmizlənməsində də bizim heç bir çətinliyimiz yoxdur. Belə ki, son illər bizim Nazirliyimizin Meliorasiya Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyəti tərəfindən texnikalar almışıq, 4 ədəd böyük ekskavatorumuz, Hyundai markalı ekskavatorumuz var, 4 ədəd GVC markalı 0.12-0.25 metr kubu çalıoğlu kiçik ekskavatorumuz var. Bundan əlavə, deməli, 9 ədəd bulduz yer traktorumuz var ki, bunlar da əsasən son illərdə alınmış yeni texnikalardır. Yəni, hal-hazırda bizim kanalların təmizlənməsi, sahibkarlara suyun verilməsi, lazım olan anda sellə, daşqınla əlaqədar olaraq hər hansı bir anda onların yanında olmamızda heç bir çətinliyimiz yoxdur. Çalışacaq ki, bugündən sonra da qarşımızda duran bütün o vəzifələri, belə ki, son günlərdə hörmətli prezidentimizin Meliorasiya və Su Təsərrüfatı ilə əlaqədar keçirdiyi Nazirlər Kabinetinin iclasında keçirdiyi, qarşıya qoyduğu vəzifələr də bizim üçün ən əsas vəzifələrdən biridir və biz də bütün suvarma sistemləri idarəsi olaraq həmin vəzifələrin yerinə yetirilməsini səy göstəririk və onların yerinə yetirilməsini tam təmin edəcəyik. Siz əmin edirik ki, bu işdə heç bir çətinliyimiz, heç bir maneəmiz yoxdur. Təşəkkür edirəm. Müəllim, siz deyə bilərsiniz, mexanik texnikanın sayı nə qədərdir ümumiyyətlə? Texnikanın sayı, Tomməm qeyd elədiyi kimi, 14 böyük ekskavatorumuz var, 10 buldozerimiz var və bir gördüyümüz kimi daimamız var. Bu son illərdə bizə verilibdir. Əvvəllər bu işdə biz çox çətinlik çəkirdik texnikaların daşınmasında. Sağ olsun bizim hökumətimiz, nazirimiz ki, bu texnikanı da bizə verilib. İşçilər necədir? İşçilərin sayı haqqında nə deyirsiniz? İşçilər 114 nəfər işçi heyətimiz var. Onun 37 nəfər heyət işçisi, 18 fəhlə işçimiz var. Buldozerçilər 10 nəfərdir. Bəli. 14 nəfər də traktorist. Oldu, çox sağ olun. Təşəkkür edirəm müsahibənizə görə. Ölkə Prezidenti İlham Əliyev cənabları ölkə daxili iqtisadiyyatının inkişafını, regionlarımızda sahibkarlara yaradılan mümkün şəraitin yaxşılaşdırılmasında, aqrar sahənin inkişafında və əhəlinin məşğulluğunu prioritet məsələ kimi qoymuşdur. Bu baxımdan Qəbələ rayonunda tütünçülük təsərrüfatında olduq. Aqrar sahənin əsas inkişafından biri kənd təsərrüfatında olan tütün məhsullarıdır. Biz hal-hazırda Qəbələ rayonundayıq. Qəbələ rayonunun Hacalı kəndindəyik və burada yaxınlaşaq, burada görürük ki, zəhmətkeş insanlar da işləyir, yaxınlaşaq, müsahibəmizi götürək, görək tütünün vəziyyəti burada nə dərəcədə gedir və satış bazarında tələbat var ya yoxdur, yaxından maraqlanaq. Salam əleyküm xanım, özünüzü təqdim edin. Hoş gəlmişsiniz. Alışova Tənzilə ismi qızı. Mən bir neçə il bundan qabaq tütün yox idi. İndi hörmətli prezidentimiz kənd təsərrüfatını inkişaf elətdirdiyinə görə, onun zəhməti sayəsində, yəni biz bu işləri görürük. Biz Hacallı kəndinin sahəsində gəlib tütün sahəsi əkmişik. Demək, bura böyük bir sahədir. Haradasa 60 hektar sahə əkilibdir. Fikrət müəllim buranın sahibkarıdır. Demək, o cümlədən 2-3 kənd, 3 kənd birgə olub tütün əkilib. Əmli kəndi, Zirik kəndi, Yeni kənd. O cümlədən onların tütünü qutarıbdır, azalıbdır. Ancaq Zirik kəndi hələ də, demək, mən özüm bir qadirəm. Vaxtı ikən də bir qadir işləmişəm. Ona görə özüm xoşladığım üçün bir qocaman tütünçü kimi təcrübəm olduğu üçün bu sahədə çalışıram. Bütün yanıma hardasa hal-hazır, demək indi gecdir, yəni tütünün axır sezonlarıdır. 15 nəfər, 20 nəfər bunlarla tütünü yekunlaşdırmaq istəyirik. Əvvəl hardasa 50-60 nəfər işçimiz olub. Yəni burdan necə deyim,
cəmaatın çörəyi inkişafı burdandır. Necə ki, əvvəllər toyları, ev tikənlər hamısı tütünlə elədiyi kimi, indi də cəmaatın böyük həvəsi var tütünçülüyə. Ona görə ki, məhsuldarlıqdır, çörəkdir, dolanışıq bundan yaranır, təsərrüfatdan, torpaqdan yaranır. Ona görə biz bu işi təşkil eləyənlərə öz minnətdarımızı bildiririk. Yəni, çətinliyimiz yoxdur. Yay ərisində heç çətinliyimiz olmayıb. Biraz qurutma xanalardan çətinlik çəkirik ki, onu da yay üçün tikmişik. İndi payız olduğu üçün tütünü qırıb Şəki zavoduna təhvil veririk. Ona görə ki, üstü örtülməyəndə keyfiyyətsiz olur tütün məhsulu. Onun üçün Şəkiyə göndəririk. Yoxsa hər işimiz yaxşı olub, vaxtı-vaxtında pulumuzu almışıq. Gün ortalar yeməyimiz burada olub, istirahət xanamız olub, hər şeyimiz yaxşı olub. Şükür Allaha. Burada yəni xanımlar işləyir hal-hazırda, onlar günə muz işləyirlər. Günləri, əmək haqqıları nə qədər olur? Bəli, günə 10 manat, 15 manat əmək haqqıları olubdur. Tütünün bu hansı növüdür ümumiyyətlə? Demək, biz əkmişik Bella, bir də Regina sortu əkmişik. Demək, haradasa bir ağaçda 50 yarpaq, 55 yarpaq bu cür tütün götürmüşük. Yəni, məhsuldarımız yaxşıdır. Quru tütünü təhvil vermişik. 3 birqada 100 tonla yuxarı quru 3 birqada 100 tonla yuxarı quru tütün təhvil vermişik. Hal-hazırda da göy tütünü təhvil veririk. Xüsusi texnikalar varmı ümumiyyətlə təhvil verən zaman? Ya o sırf iş sahibkarın özünün olur, yoxsa dövlət tərəfindən? Yox, demək sahibkar özünün olmasa da başqa təşkilatlardan belaruslar götürüb, maşınlar götürüb. Yəni, xərclərimiz çox olub bu barədə. Ona görə biraz çətinliyimiz olub. Texnika sardı, onu da təşkil eləyibdir. Sağ olsun, ona rəhbərlik eləyən Fikrət müəllim, sağ olsun. Vaxtı-vaxtında belaruslar, zadlar hamısı hazır olub. Vaxtı-vaxtında da quru tütünümüzü Şəkiyə göndərmişik. Çox gözəl. Bəs bu sahələrin suvarılmasıdır, hansı ki biz suvarılmadan nəsə bir ziyanlılıq görülməyib ki? Xeyr, xeyr. Suyumuz çox yaxşı. Kaş indi orada olaydıq. Böyük çaydan, Qafqaz dağlarından gələn çaydan su götürülübdir. Heç bir problem su haqqında olmayıb. Heç bir problem olmayıb. Oradan buraxmışıq. Kişilər gəlib sulayıblar, əmək haqqlarını alıblar. Heç bir çətinlik o barədə olmayıbdır. Aydındır. Bəs tütün təhvil verdiyiniz zaman orada haradasa qəbul məntəqəsində gözlətmə, yubadma belə bir hadisələr olub? Yox, yox. Bu il elə olubdur ki, bəlkə bizdən tez Şəki tütün zavoduna, bizdən tez tütün təhvil verən heç bir rayon olmayıb. Qəbələ rayonu birinci təhvil verib, birinci elə Qəbələ rayonu irəlidə gedib, ondan sonra qalan rayonlar. Heç bir orada narazılığımız olmayıb, vaxtı-vaxtında da təhvil vermişik. İndi də hər gün qırdığımız tütün bu dəqiqə o biri sahədədir maşınımız. Yığıb, 10 dəqiqə, 15 dəqiqə çıxıb gedib boşaldacaq. İkinci gələcək bura, bunu da yığıb yenə göndərəcəyik. Heç bir çətinliyimiz yoxdur. Burada bəs kiloqramın neçə verilir, yəni tütünün qiyməti? Kiloqramı quru tütünü təhvil vermişik, 2 manata təhvil vermişik ora. İndi o maya dəyəri nədir? İndi o hər halda texnika işlənir, başqa-başqa sahələr var. İndi o qədər də oraları. Xüsusi diqqət lazımdır ümumiyyətlə tütünün becərilməsində? Əlbəttə, tütünçülük elə bir şeydir ki, çox incə, bax düzdür. Deyirlər nikotindir, filandır, feş, ancaq çox incə məhsuldur. Onun vaxtı-vaxtında suvaranda, kübrələyəndə, əsas da onun vaxtı odur ki, şun vaxtı, bu dəqiqə bu tütün sahəsini çatdırmaq olmaz. Əlavə bir sahə təşkil olunmalıdır ki, orada həm kübrələnməlidir, fosfor kübrəsi ilə, yəni mən keçmiş kübrələri deyirəm, fosfor kübrəsi ilə yaxşı kübrələnməlidir torpaq altı. Ondan sonra şum qış vaxtına sürülməlidir, hazırlamalıdır ki, yazda da haradasa aprelin əvvəlində sürülsün, martın axırı aprelin əvvəli sürülsün ki, orada yaxşı məhsul götürmək olsun. Çünki onda həm torpaq yumuşaq olur, həm münbit olur. Çox zəhmət sevən məhsuldur. Ona görə mən yuxarı təşkilatlardan da öz rayonumuzdan xahiş edirəm ki, vaxtında o torpağı bizə versin ki, biz də oradan keyfiyyətli məhsul alaq təhvil verək.
Yəni sizə deyiblər ki, gələcək illərdə, gələcək vaxtlarda yəni tütün sahələrinin genişləndirilməsi barədə. Bəli, biz televizora da qulaq asırıq. Çox belə çox hörmətlə yanaşırıq. Belə necə deyim ki, bizə qoyulduğu qayğıya görə rəhbəriyə, prezidentimizə çox minnətdarlığımızı bildiririk. Öz əhalim, yəni işçilərim adından hardasa mənim özümün 50 nəfər bir işçim olar. Onların adından ki, yəni bu müəssisə açılıbdır. Burada əziyyət çəkirik. Hamı toy eləyən olub. Nə bilim, xeyir işi, ondan hər şey də ev tikən, el olub maşın alan bu tütünlə olur. Yəni biz öz təşəkkürümüzü, öz minnətdarlığımızı çatdırırıq hörmətli prezidentimizə ki, həm də onun yanında bu təsərrüfatla məşğul olan yoldaşlara öz minnətdarlığımızı bildiririk ki, bizə böyük qayğı göstərirlər. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm müsahibənizə görə. Minnətdaram. Çox sağ olun. Qəbələ rayon baytarlıq idarəsinin rəisi Bəhman Abdurrahmanov. Məlumat üçün bildirim ki, Qəbələ rayonunda 47 min başdan artıq iri buynuzlu, 190 min başdan artıq xırda buynuzlu, 350 mindən çox quş, 1100 başa yaxın donuz mövcuddur ki, bu da baytar həkimləri tərəfimizdən bu heyvanlar daimi nəzarətdə saxlanılır. Qəbələ rayonunda 21 baytar sahə məntəqəsi fəaliyyət göstərir ki, o da kəndlərə bölünmüş epizodik tədbirlər planına uyğun olaraq əmin tədbirlər həyata keçirilir. Məsələn, 9 ərzində 16 min başdan artıq iri buynuzlu heyvanın qanı götürülərək brüsselyoza görə seroloji müayinə aparılmışdır. 43 min qara yaraya qarşı peyvənd aparılmışdır. 217 min xırda buynuzlu heyvanlarda qara yaraya qarşı peyvənd aparılmışdır. Mən əvvəl dedim 190 mindən artıq xırda buynuzdur. Amma bu gün vaksinasiyada 217 mindir. Ona görə 217 mindir ki, o doğulduqca, o heyvanların vaxtı çatdıqca, 3 ay keçdikdən sonra o tədbir getdiyi üçün rəqəm gəlir 217 minə çatır. Yəni bunun səbəbi budur. Dabağa qarşı peyvənd aparmışıq, nodillər dermatitə qarşı peyvənd aparmışıq, donuzların tavuğuna qarşı peyvənd aparmışıq 9 ay ərzində, xırda buynuzlu heyvanların çiçək xəstəliyinə qarşı, xırda buynuzlu heyvanlarda R1, yəni brüsselyoza peyvənd aparılmışdır, iri buynuzlu heyvanlarda ştam 19, o da brüsselyozun qarşı peyvənddir. Bunlar tərəfimizdən aparılmışdır. Bu tədbirləri 21 baytar sahə məntəqəsini həyata keçirir və əvvəlcədən əhali ilə həkimlərimiz görüşür, onlarla söhbətlər aparır, xəstəliyin mahiyyəti vətəndaşlara başa salınır, ondan sonra tədbirimizə başlayırıq. Vətəndaşlarımız artıq sağ olsunlar ki, çox gözəl başa düşüblər ki, peyvənd olunmadan heyvanlara qulluq olmazsa, oradan məhsul götürmək də olmaz və itkinə nəticələnə bilər. Bir misal deyim ki, quduzluq xəstəliyi ən təhlükəli xəstəliklərdən biridir. 6000 başa yaxın itdə biz peyvəndləmə işləri aparmışıq və artıq hər hansı bir itsə, bişiksə, yəni ət yeyən heyvanlar vətəndaşı dişləyərsə, cırarsa, neynəyərsə, o saat onlar həkimə müraciət edirlər. Əvvəllər belə şeylər yox idi. İndi isə hər bir vətəndaş çox gözəl başa düşür ki, bu onun sağlamlığına bir nömrəli vacib şərtlərdən biridir ki, təcili həkimə müraciət eləsin, quduzluq əleyhinə peyvənd
alsın və öz həyatını o xəstəlikdən xilas eləsin. Tək söhbət quduzluqdan getmir. Bütün sahələrdə son 5-6 il bundan əvvəl biz suyunu maylama dedikdə bizim vətəndaşlar elə bilirdi ki, suyunu maylamanla bizim mallar doğmayacaq, bala alınmayacaq, heç vaxtı suyunu maylamadan olan balanı bizim yerli inəklər doğa bilməz. Biz çox əziyyətlər çəkdik. Tək-tək vətəndaşlarla görüşdük, çayxanalarda görüşdük, kimgə yerlərində görüşdük, ağsaqqalları yığıb söhbətlər apardıq. Artıq cöngə saxlayan yoxdur qapısında. Hamı suyunu maylamaya qaçır. Allah prezidentimizin canını da sağ eləsin ki, hər bir doğulmuş balaya 100 manat subsidiya verir. Və bu bir daha da həm vətəndaşlara dəstəkdir, həm heyvandarlığın inkişafıdır, həm onlarda maraqdır. Və ona görə də bu günlərin bizim vətəndaşlar suyunu maylamaya yüksək səviyyədə üstünlük verir, nəinki təbii yolla kütləşməyə. Mən alqışlayıram cənab prezidentin axırıncı fərmanlarını. Hər bir kəndlinin dayağı, hər bir kəndlinin arxasında dayanan bizim prezidentimiz var və fəxr eləyirəm ki, vətəndaşlarımız da bunu çox gözəl başa düşür və bundan sonra da prezidentimizi həmişə dəstəkləyəcək ki, heç olmasa əməli işimizlə onun fərmanlarına əməl eləyək. Müəllim, özünüzü təqdim edin, zəhmət olmasa. Eyvazov Qinyaz, Qəbələ şəhər ərazi baytar ərazi həkimi. Müəllim, gündəlik gördüyünüz işlər haqqında? Bizdə gündəlik işlər deyəndə belədir ki, yəni bizdə ilin əvvəlindən epizodik planımız olur. Həmən plan kvartallara bölünür. Həmən kvartallara bölünmüş plan əsasında bizə gələn vaksinləri biz vətəndaşların mal qarasına profilaktik tədbir kimi, yəni vaksinasiya aparırıq. Yəni bu mütləq şəkildədir. Yəni bunun başqa forması yoxdur. Yəni o tədbirlər vaxt-vaxtında hamısı aparılır. İkinci odur ki, yəni bizim işimiz mən şəhər ərazisində olan ət mağazinlərinə, yəni nəzarət həkimi kimi hər gün səhər onlarla əlaqədə oluram. Həmin mağazinlərdə gəlmiş əti biz yoxlayırıq. Lazım olsa laboratoriyaya göndəririk. Lazım deyilsə biz yəni baytar həkimin baxışı ilə, yəni onu təyin edirik ki, yəni o sağlamdır, yəni cəmaət üçün istifadəlidir və ya istifadəsizdir. Şübhəli olduğumuz halda onu biz laboratoriyaya göndəririk. Şükür Allah'a ki, biz işlədiyimiz vaxtda, yəni o mağazindən kənarlaşdırılsa ət bizdə olmayıb. Yəni bu bizdə böyük, yəni o nə tədimi işimizin ən yaxşı cəhəti olub ki, bizdə elə bir şey hələlik qarşımıza çıxmayıb. Qalan tədbirlərimizi də bu cəmaatla əlaqədəyik. Yəni müalicə olunan heyvanlar olur, xəstələnir, nə bilim nə. Biz də onlara vaxt-vaxtında bütün yəni çağırışların arxasınca gedib vətəndaşlara lazımi qaydada baytarlıq xidmətini göstəririk. Laboratoriya, məsəl üçün, burada yoxdur hal-hazırda. Bu, siz laboratoriyada... Bizdə, yəni bazarda müəyyən yəni, mini laboratoriyamız var. İhtiyacımız olsa, yəni şəhərdə, məsəl üçün, o laboratoriya biz müraciət edirik. Yəni, o mini laboratoriyada biz o əməliyyat ehtiyac olsa elətdiririk, yoxladırıq. Gələcəkdə yəni planda var ki, Qəbələ ərazisində laboratoriya şəraiti yaradılsın? Hər hal dövlətimiz inkişaf edir. Şükür Allah ki, Azərbaycan gündən günə çiçəklənir. Hər halda bizim geniş kəsim məntəqələrimiz olacaq, nəzərdədir, yəni tikiləcək. Ondan sonra həmən ət kəsimləri həmən bir yerdə kəsilməklə, yəni orada həm orada baytar həkimi və yol nəzarəti altında, yəni icazə veriləndən sonra ət dükanlarına paylanmaq hər hal nəzərdə tutulub, bu da olacaq. Hazırda Qəbələ rayonundayıq. Qəbələ rayonunda ət kəsim mağazasındayıq. Burada görək baytarlığın nəzarəti nə dərəcədə gedir, nə dərəcədə var. Biz indi onunla yaxından tanış olaq və müsahibəyə götürək.
Salam Elik. Özünüzü təqdim edin. Salam Tehran Tevmanoğlu. Mənim baytarlığı nəzarəti hər gün olur. Bəli, hər gün olur. Hər gün baytarlığı nəzarət edir. Bəli. Peçatları var da üstündə. Var, bəli. Və operatörün zəhmət olmasa çəksin. Çəkib qoyun. Ətin qiyməti neçədir? 11 manat mal ətidir, quzu əti 12 manat. Vətəndaşların narazılığı yoxdur ətin yoxdur, qiymətindən, keyfiyyətindən? Yoxdur, keyfiyyət də əladır, qiymət də əladır, yaxşıdır. Xüsusi kəsim məntəqəsi var ümumiyyətlə, harada kəsirsiniz heyvanı? Ya, mənim öz həyatımda xüsusi kəsim məntəqəsi var, suyu, şlankı, simenti, yəni özüm üçün hazırlamışam. Yəni yol kənarındakı yox. Kəsim yox. Yoxdur, da, yox. Elə bir şeylər yox. Yoxdur. Aydındır. Operatorumuz xahiş edirəm, gəlsin içərimdə ət çəkisin. Antisanitariya əsasən çox vacib olan bir şeylərdir. Ərzaq malları dedikdə ilk öncə ət və ət məhsulları yada düşür. Baytar nəzarəti olmadan kəsilən heyvanların insan orqanizminə verdiyi fəsadlar hamıya məlumdur. Son illər dırnaqarası işbazların mənşəyi məlum olmayan ət və ət məhsullarının satışa çıxarmasının qarşısını almaq təkcə baytar həkimlərin deyil, hər bir vətəndaşın borcudur. Biz hal-hazırda Qəbələ rayonundayıq. Qəbələ rayonunun bazarına yaxınlaşmışıq və burada görəyik ki, ağartı kənd təsərrüfatı malları satılır. Kənd süt, şor, qatıq, yumurta, kənd məhsullarıdır. Soruşaq görək burada baytarlığın nəzarəti var, gündəlik yoxlanış olur, nə var, nə yox, hamısını yaxından öyrənək. Salam əleyküm xanım. Ana, bu pendirlərin harda istehsal olunur? Xüsusi sexlər var mı? Yox, bu kət pendirləridir. Kətlərdə hərə özü evində hazırlayıb gətirirlər. Baytarlıq nəzarət eləyir ümumiyyətlə? Bəli, bəli. Gündəlik nəzarət? Gündəlik nəzarətdədir, bəli. Qiyməti necə olur? 7 manata var, 6 manata var, 8 manata var. Burada görürük şor da var. Şorların qiymətini də bilmək istəyirəm. Şorlar neçəyə çıxır ümumiyyətlə? Şorlar 1 manat 50 qəpiyə çıxır, süzmə 2 manata çıxır. Bir də görürük istəyirəm, bunların hamısı yoxlanır da. Bəli, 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 bəli. Bunlar harada hazırlanır? Bunlar da kətlərdən gəlir. Çox kət məhsullarıdır hamısı. Siz bura yerli olaraq nə qədər yerli olursunuz? 50 qəpik. 50 qəpik yerli verirsiniz, yəni tam razısınız bazar rəhbəri. Bəli, bəli, bəli. Allah razı olsun. Çox sağ olun, Allah bazar versin. Salam əleyküm əlim, özünüzü təqdim edin. Əleyküm əsəlam, şahsı var, adım şahsı vardır, Rüstamov şahsı var. Satdığım məhsullar bal məhsullarıdır, yəni orta keyfiyyətli, tam keyfiyyətli ballarım var. 25 manatdan 30 manata, 40 manata, 35 manata çiçək ağaç balları fərq edir qiymətdə. Çiçək ballarımız nisbətən bol olduğuna görə 25-30 manat olur. Ağaç ballarımız baha olur, 35 manata, 40 manata, 30 manata. Yəni, razılaşırıq da bazardır, öz mallarımız deyəm. Ümumiyyətlə, bu balları baytarlıq nəzarət edir, yoxsa necə bunlar? Bəsinə, bəsinə. Mən özüm Arıçılar Asosiasiyasının üzvüyəm. Azərbaycan Arıçılar Asosiasiyasının üzvüyəm. Arı sayı, hamısı məlumdur yəni. Həm elə ki, atamındır, həm mənimdir, həm də öz qohumlarımdır. Yəni, bizim deyək yaxınlardan mən çıxıram bazara. Öz ballarımızdır, özümüz baxırıq,
Hər bir dərmanın, hər bir vaxtı-vaxtında hər bir şeyi yəni olmur. Vətəndaşlar narazılığı yoxdur keyfiyyətindən, qiymətindən ümumiyyətlə. Elə bir ki, nisbətən əvvəlki illərə qarşı, yəni o 20-25 manatdan bir 5 manat, 10 manat fərq eləyib indiki illərdə. Yox, narazılıq yoxdur. Onsuz da qiymət biraz elə bir bahalaşma yoxdur yəni. Gedişatda yoxdur o qədər. Bahalaşma da yoxdur yəni. Öz malımızdır, razılaşırıq yəni. Büdcəyə görə deyək də yəni razılaşırıq. Belədir. Çox sağ olun. Sağ olun. Allah bazar versin. Sağ olun. Bizim qəbələ bazarına. Çox gözəl bazarımız var. Müdürümüz də çox gözəldir. Təmizliyimiz, ondan sonra özümüz var, öz təbii evdə hazırlayırıq hər şeyi. Deyirlər ki, bir də televizorda eşdirik ki, zəhərlənmə var, nə var. Amma bizim qəbələ bazarından heç bir yerdə bir ziyanlıq olmayıb da. Allah sizi var eləsin. Allah bu rahatlığı yaradan hökumətə can sağlığı versin. Yəni gözəldir, təmizdir. Yəni bizim bazarda hələ bir oğurluq söhbəti yox. Görürsən, ostaçı qoyub geyirik. Hökumətimizə, bu rahatlığı yaradan Allah kömək olsun. Əsas Rafael müəllimə, müdürümüzə. Çörəyimizi qazanırıq, külfətlərimizi saxlayırıq, ailələrimiz var. Hər anın ailəsində 5 dənə, 10 dənə körpə var, məktəbə gedənimiz var. Hamısı çörək buradan geyir. Hər şey də təbiidir, özümüz əlimizlə hazırlamışıq. Azərbaycanın heç bir yerində yoxdur ki, bizim hazırladığımız qeyri-adi mürəbbələrdən. Bən önşə mürəbbəsi, kol mürəbbəsi, yəni ümumiyyətlə dərmandır hamısı, səliqalıdır. Çox sağ olun, gəldiyinizə görə. Allah razı olsun. Rəfal müəllimə də Allah can sağlığı versin. Yəni çox gözəl, razıyıq. Siz cavanlarda Allah qorusun. Çox sağ olun. Gördüyümüz kimi əziz tamaşaçılarımız, burada işləyən vətəndaşlar da bazar rəhbərliyinə də minnətdarlıq bildirir və yerlə göy qədər razılıqlarını bildirdilər. Qəbələ rayonunda bazar rəhbərliyi tərəfindən burada hal-hazırda görürük ki, yarmarkalarda keçirilir və yarmarkalara burada vətəndaşların da marağı çox böyükdür, çox hörmətlə yanaşırlar. Sosial-iqtisadi inkişafı dövlət proqramlarına uyğun olaraq Qəbələnin Bəndan qəsəbəsində 20 hektar ərazidə inşa olunan Gilan Holdingin Agrokompleks Qəbələ Heyvandarlıq Kompleksi 2 inək və 2 buzov fermalarından və doğuş dalından ibarət olunur. Kompleks Almaniyanın məşhur Delavan, Gruvis, Westvalia, Dia şirkətləri ilə əməkdaşlıq şəraitində yaradılmışdır. Tarım səhi dünyanın ən mütərəqqi karusel tipli avadanlığı, soyutma sistemləri və digər köməkçi avadanlıqlarla təchiz edilmişdir. Kompleks MMC-nin baş baytar rəşimi Sübhan Dadaşov. Bu gün doğrudan da təbəssümləri yoxdur. Yəni, o universitetə gedib oxuyub, gələnlər də gəlib təsərrüfatda işləmək istəmir. Açıqı, belə. Doğrudan da çətindir. Bu günləri mütəxəssis qıtlığına görə həqiqətən bir çətinliklə qalmışıq. Bir həkim kimi heyvandarlığa olan vətəndaşların olan marağı haqqında nə deyə bilərsiniz? Məsləhətiniz, tövsiyəniz nə olar? Vətəndaşların bu gün marağı var, saxlamaq istəyir. Amma
bu günləri yem ehtiyat toplaya bilmirlər. Yəni sadəcə olaraq bu gün otdur, yemdir. Həddindən artıq bahadır. Ona görə də vətəndaş istəyir ki, saxlasın. Amma bu həqiqətən də bax problemli işlərdir bunlar. Ona görə də heç kim istəmir açıq. Siz bu kompleksdə yem tədarükünü hardan əldə edirsiniz? Bizim özümüzün sahələrimiz var. Yəni bu günləri biz özümüz tədarük edirik, əkib becəririk, yəni bəs edirik. Təsərrüfat kifayət qədər yem bazası var hal-hazırda. Və hələ hətta başqa təsərrüfatlara da satmaq imkanımız var. Əvvəlki illərə nisbətən bu illəri deyərdim ki, bütün dərman preparatları var. Peyvənd vasitələri var. Biz özümüz dövlət tədbirlərindən başqa 9 xəstəliyə qarşı peyvəndəmə aparırıq. Hər bir peyvənd vasitəsi var. Yəni tap əldə edib peyvəndəməni apara bilirik. İndi yəqin ki, fermer girəndə özünüz gördünüz, bütün dezobariyerlərdir. Ondan sonra hər bir tövlənin qarşısında dezobariyerdir var. Yəni tövlənin ümumi belə deyək xəstəliklərdən profilaktikası çox gözəl qurulub. Bilirsiniz ki, bax belə qalın 25-30 sm qalınlığında saman üstündə saxlanılır. Onu görə ki, bu heyvanlar burada çox özünü rahat hiss eləməlidir və gələcəkdə doğuşlarda problem yaranmasın deyə. Və yemi də, yemləməsi də tamamilə başqadır. Bunlar artıq doğuşa yaxın olduğu üçün gördüyünüz kimi burada silosdu, senajdı, yonzadı, qüvvəli yemdi. Deməli, doğuşdan sonraki o belə deyək, o yemlənədə problem olmadığı yaranmasın deyə ona görə bunların yemlərinə kifayət qədər bu yemlər əlavə olunur. Ki, artıq onların mədəsi öyrənsin. Gün ərzində, yəni bir gündə nə qədər süd əldə edilir? Ortalama bugünkü gündə 22 litrdir. Bir heyvanın 22 litri? Yəni burada elə heyvan var ki, 40 litr süd verir, elə heyvan var 10 litr. Yəni ortalama 22-dir bugün. Ayaqçı o gördüyünüz o inək var idi, hansı ki ona antibiotik iynə vurdu. O inək 10 gün bundan əvvəl keser əməliyyatı ilə deməli balanı azad etdim. Həmin bu buzov o inəyin balasıdır. Gördüyünüzdə nə gözəl heyvandır. Sağ olun ki, şey yox, mən bizə deyəcəm. Deyə, baxın. 51-58. İndi orada qulağının dəstəyini baxın. Adı İbritdir bunun. Hə, İbrit. Anasının adı Manilla. Atasının adı. Deməli, bax bu gördüyünüz heyvan, oktyabr ayının 17-sində bu heyvanın balalıq yolu açılmadığı üçün, doğa bilmədiyi üçün keser əməliyyatı ilə bala çıxarıldı. Gördüyünüz üçün bayaqları balanı da göstərdi, sağ-salamatdır. İnək də hal-hazırda özü 18 litr süd verir. Yəni artıq deməli belə deyək də sağalma üzrədir. Tam sağalma üzrədir. Deməli hal-hazırda fermamızda 1615 baş iri muzlu heyvan bəslənir. Onlardan 600 başı anamal, sağmal inəklər. Qalan heyvanlar isə buzovlardır, düyələrdir və erkək danalardır. Deməli, təsərrüfat qurulandan bəri 300 başdan artıq belə məhsuldar düyələr yetişdirib biz əhaliyə və onu da qeyd etmək istəyirəm ki, 224 baş xaricə Türkmənistan Respublikasına ixrac etmişik. Yəni, bugün həmin bu gördüyünüz bu düyələr ki, var, bunlar seleksiya yolu ilə, deməli, seçmə üsulu apararaq bunları daha yaxşı buğaların toxumu ilə mayalandırıb daha yaxşı nəsillər əldə etmişik.